Əslində baxsanız dostlar, bu İlham Əliyevin ekranında gördüyünüz bu psixi xəstə adamın, diktatorun çoxdan bitib işi. Sadəcə ora bunu rəsmiləşdirmək qalıb. Azərbaycan xalqı 99% bu adamdan çoxdan imtina edib. Bunu siz gördünüz bizim, tək bizim yox, xaricdə fəaliyyət göstərən bir çox ekranlarda və efirlərdə keçirilən sosioloji sorğular nə göstərdi? 80%-dən həmişə yuxarı bu adama nifrət edir. Çünki millət gözəl bilir ki, bu hansı oyunun içərisindədir, bu Azərbaycan hansı faciə sürüklüyür və ölkədə baş verən bütün cinayətlərdən bu adamın xəbəri var. Dostlar, mən çox yaxın bir dostum var, xətini istədiyim bir qardaşım var Rusiyada. Dünən mənə zəng edib nə deyir? Deyir ki, bu Zahid Oruç, bilirsiniz də, təklif edir ki, təbii ki, o onun ağlı məsul deyil. Bu İləm Əliyev dədəsindən qalan bir metoddur. Öz istədiklərini sağının solun ətrafı ilə, onun bunun əli ilə, dili ilə dedirtdirir. Deyir ki, biz cümhuriyyət dəyərlərdən imtina etməliyik. Konstitusiyamızdan, xüsusilə də müstəqillik aktı haqqında bizim konstitusiya qanunumuzdan onu çıxartmalıyıq. Bir dostum mənə dedi ki, xahiş edirəm, sual ver Zahid Oruca ki, Zahid Oruc, sənin atanla bağlı qonşularda problem var, narazıq var. Sən atanı gib dəyişəndə, atanla imtina eləyəndə, Azərbaycan xalqı da imtina eləyəcəkdir Məhəmməd Əmin Rəsulzadədən. İlham Əliyev, atanın bu xalqa qarşı etdiyi cinayətlərdən gözəl xəbərim var. Mənim xalqım Heydər Əliyevin qəbrini hər gün lənətdir, biləsən. O sənin qorxundan o kimsə gidib baş ayıb orada belə heylənilir, o başqa məsələdir. Onlar birinci sənin atanın heykəllərini dağıdacaqlar, heç də narahat olub eləmə. Sənin atan cinayətkar olub. Erməni ilə girib əlaqəyə, dildə xalq-xalq, fəxr edəm Azərbaycanlıyam deyə-deyə, 1 milyon Qarabağlını didərgin salıb, yurdun yuvası verib erməniyə. Dədən eləyib bunu. Sən dədəndən, o cinayəti törədən dədəndən imtina eləyəndə mənim xalqım Məhəmməd Əmindən mütləq imtina edəcək, narahat olub eləmə. Hazır gedə bilərsən bu dünyadan. İkincisi, həmin deməli dostum mənə dedi ki, deməli, bu Zahid Orucun təklifi nədir? Biz əgər cümhuriyyətdən imtina eləyiriksə, bu deməkdir ki, biz cümhuriyyətimizin tarixindən imtina eləyirik. Yəni, bir tədə düzəlmiş. Dövlət, sən demək, bizi İləm Əliyev, dədəsi dövlət eləyib Azərbaycanı. Belə bir dövlət olmuyor, cümhuriyyət olmuyor tarixdə. Bizi bu düzəldi. Bu bədbaxlıq, o da xəstədələr ki, bunlar buna nə inəmək istəyirlər? Bunlar qanmırlar ki, bunlardan qabaq. Dünyada elə böyük qəddar sərkədələr olub, nə bilim, sultanlar olub ki, tarixi saxtaraşdıra bilməyiblər. Mən çox üzr istəyirəm, Vahidə Badada qoşulubdur. Bəzi qadınlar ərə getmək üçün yaşını azaldan kimi, bu İləm Əliyevdə deyəsən, Azərbaycan dövlətinin yaşını azaldıb, ərə vermək istəyir ki, məsələ. Putinə, Rusiya bilmirəm mən. İləm Əliyev, sən özünü verə bilərsən, özünü sata bilərsən, nəslindən istədiyin adamı sata bilərsən, ərə verə bilərsən Putinə və Rusiya. Mənim dövlətim yox, mənim xalqımı yox. Məhəmməd Əmin Rəsulzadənin İrsindən imtina eləmək, əzəm vətənlər, mənim xalqıma və dövlətimə xəyanətdir. Bu adam indi oturur ağzına gələni danışır. Baxın, axırında o gün nə deyib? Danışmaq istəyirəm. Sir deyir ki, 20-ci əsrdə Azərbaycan torpaqları hissə-hissə Ermənistana verilmişdir. 1918-ci ildə Azərbaycan Demokratik Respublikası yaranandan bir gün sonra əfsuslar olsun ki, İrəvan şəhəri Ermənistana verildi. Halbuki bunun heç bir əsası yox idi. Bu qədim Azərbaycan şəhəridir, Azərbaycan xalqı əsrlər boyu orada yaşayıb və İrəvanın tarixi, yəni bugün silinməkdə olan tarixi görkəmi Azərbaycan memarlıq abidəsinin mövcudluğunu, çox əsrlik mövcudluğunu təsdiqləyir. Və İrəvan o şəhərlərdəndir ki, sanki orada köhnə şəhər yoxdur. Sadəcə olaraq o Azərbaycan şəhəri olub, o da sökülüb, dağılıb.
O qərara gəldikdə isə mən hesab edirəm və yəqin ki, hamı mənimlə razılaşar. O, böyük bir tarixi cinayət idi. Səhv yox, cinayət. İşləyirsiniz? Bu, əsl həyasızlıqdır. Əsl vətənlər. Deyəsən, bu səsdə problem var, nəsə, səs zəif gəlir, mənə bağışlayır, mən materiyal nədə onu verirəm mən sizə. Ola bilsin ki, müasir gənclik bilmirlər ki, söhbət nədən gedir? İləm Əliyev danışır, elə danışır ki, güya o vaxtı Məhəmməd Əmin Rəssidə Azərbaycan xalqı könüllü olaraq Ervanı veriblər ermənilərə. Özə yalandan deyir ki, o vaxt buna əsas da yox idi. Əvvəla, hamımızın gözü qabağında, bu nəslin gözü qabağında, bunun dədəsi bizim altı rayonu verib ermənilərə. Verib bir rəsmi şərait yaratdı, hakimiyyətə gəlmək üçün bu millətin, bu dövlətin başına bütün faciələri heydəlir gətiribdi. Hamısını vəzifəyə gəlmək üçün, talamaq üçün. İndi adam oturubdu, 90 il bundan, 100 il bundan qabaq baş verən hadisələr haqqında ağzı yələni danışır. Bu adam bir şey bilmir. Gənclər də bilməlidirlər ki, əzəm vətənlər, o vaxt Azərbaycanın özünü bütövlükdə Rusiya işğal eləmişdi. 1805-ci ildən Küləksər müqaviləsindən başlayaraq, sonra 1813-cü ildə Gülüstan müqaviləsi, 1828-ci ildə Türkmənçay müqaviləsi. Rusiya bütöv Azərbaycanın işğal eləmişdi. Və 1918-ci ildə də həmin Ruslar və Amerika, Avropa tələb eləmişdilər Azərbaycandan ki, Yerevanı verməsəz, güzəşt eləməsəz ermənilərə, biz sizə tanımayacaq. Yəni, cümhuriyyəti ən azı elan edib qurmaq üçün, bugünkü Azərbaycanı bizə vətən eləmək üçün babalarımız məcbur olmuşdurlar, müəyyən güzəşt eləsinlər. Onlar bunu məcbur eləmişdilər. İləməli, sırtıq və həyasızcasına yalan danışır, tarixi saxtalaşdırır. Ki, o vaxtı güya əsas olmuyor, səbəb olmuyor. Belə-belə də Azərbaycan xalqı özü xoşdur, istəyirmiş, yox, bırak bana. Ki, biz Ervana verək, ki, biz yaxşı milləti, biz əlaçıqıq, Ervana verir ermənilərə. Və belə şey olmuyor, baxı. Dostlar, bu adam niyə belə eləyir? Təbii ki, mənim xalqım bilməlidir, bu İlham Əliyev psixik xəstədir. Özə bu İlham Əliyev deyil, bu İlham Paşayevadır. Bunu xalq bilməlidir. Bu adam Putinlərində kukladı, oyuncaqdı. Putindən birləşib, öz aləmində Paşinyanı devrinə yıxılmaq üçün Ermənistandan ağızda gələni danışır və bizim balalarımızın, bizim şəhətlərimizin hesabına əldə odulan zəfəri öz adına çıxmağına, 5-10 dədə gədə-gədəsinin vasitəsi ilə hakimiyyəti zəbd edir. Əslən vətənilər, mənim o Rusiyadakı qardaşım mənə belə bir xaiş elədi ki, sizdən soruşum, sualı verim efirdən. Dedi ki, soruş, necə olur ki, adi bir şovmen, Kamal dədə oğlan adı Zeynallı, Moskvada saxlanılanda gecənin xəbər tutub Putinə zəng eləyir, güya, İlham Əliyev, varvadı, kimsə Allah bilir. Tərtərdə minlərdən əskər və zabitə lomsoq döyüb öldürüb də zorlayıblar, milləti alçaldıblar. 6 ildir bu adamın qulaqları o qədər uzundur ki, bunun qulağına bu xəbər çatmır, nə tər olur o? Mən bu sualı verməyə məcburam. Məndən tələb eləyib dostum Rusiyada qardaşım. Ki, mütləq soruşun bizim adımızdan. Necə olur ki, adi bir şovmeni, döyüşdə olmayan, artisti eləyən, gedib yalanlar da mərmi daşı gönəyir, hamısı kadr üçündür, reklam üçündür. Kamil Zeynalı yaxşı tanıyırlar hamı. O deyək, deyək, qolumu yox, atmışam, nə bilə, mitingə çıxanları belə eldirəcəm, küs uşağını danışır da. Həmin adamdır. Necə olur ki, ona görə bir gecədə güya gətlər hərəkətə imkan vermədilər ki, bunu Ermənistana versinlər. Halbuki belə bir şey yox, dostlar. Nə Ermənistan onu istəyib, nə istəyə bilər, nə Rusiya verə bilər. Rusiya, əgər bir şey bilərsiniz, istənilən bir dövlət başqa bir dövlətin vətəndaşını qanunsuz olaraq, baxın, qanunsuz olaraq başqa bir dövlətə verirsə, bu müharibəyə səbəbdir. Niyə? Çünki bizim konstitusiyayla Azərbaycan dövləti harada olmasından asılı olmayaraq Azərbaycan vətəndaşlarının hüquqlarını qorumağa məhkumdur, məsuldur və bu hüquqları kim həyata keçirir? Prezident. Prezident müharibə edir mənədir ki, mənim vətəndaşım sən aparmışsa, öldürmüşsən, bugünləri bizim əskər keçib tüdürən deyəsən oldu. Hadisəyə bugün səhər-səhər azıb yolu keçibdir Ermənistana. Ermənistan əgər
yolunu azıb gedən bir vətəndaşı orada öldürərsə, ona qarşı qanunsuz iş görərsə, Azərbaycan dövləti tədbir görməlidir, onun vəzifəsidir. Hə, bu başqa bir vətən, Azərbaycan vətəndaşı. Ermənistan ərazisində cinayət törədib, qaçıbsa Amerikaya, Rusiya, Ermənistan bəlli onu tələb edib ola bilər, çünki onun ərazisində o adam cinayət törədibdir. İstənilən dövlət Azərbaycandan başqa. İstənilən dövlət həm onu tutsaqlayıb, Ermənistana verməlidir. Onun borcudur. Çünki o da cinayət törədibdir. Azərbaycan isə verə bilməz ona görə ki, konstitusiyamız buna yol vermir. İstənilən də o gün izah elədim mən, dövlətə bilə qanun var. Heç bir dövlətə öz vətəndaşını vermir. Amma sual başqadır. Siz gündəmi dəyişdirmək üçün, seçki saxtakarlığından, bu cinayətlərdən, xalqı bu ağır vəziyyətindən diqqəti yayındırmaq üçün belə bir oyun qurursun, ucuz, belə düşüyə, mən bir yerə bu nə bir siyasətçiyə, bu abrılı, ciddi insana yaraşan bir şey deyilə bu. Ay qoy, məni erməni aparırlar, o hörmətli prezidentim, mən bilirdim ki, məni xilas eləcəksən, hədə qoyma, gəldi, İləm Əliyev kişinin oğlu qəhrəmanlıq eləyibdir. İləm Əliyev Ukraynadan Elvin İsayevi qanusu uğurlatdıran terrorçudur. İləm Əliyev, əzizən vətənlər, milyonlarla Azərbaycan vətəndaşını sərhədləri bağlı vətəninə buraxmayan terrorçudur. Bu İlham Əliyev tərtərdə Azərbaycan xalqına və ordusuna qarşı törədilən cinayətləri, bu cinayətləri törədənləri müdafiə edən baş cinayətkardır. Bunu xalq bilməlidir. Bu da İlham Əliyev. Ona görə Azərbaycan xalqı hazırlaşmalıdır. Bu adam mənim xalqımı və dövlətimi böyük təhlükə aparır. Biləsiniz. Bir şey də bilin. Rusiyanın əli ilə çıxardan erməni Rusiyanın əli ilə də bir gün geri qaytarılacaq. Heç şübhəniz olmasın. Yalnız yaradan məhv edir. Bunu bilin. Yalnız yaradanın məhv etmək haqqı var. O yaradıb, o da bizi aparır. Qarabağ problemini Rus yaradıb, Rus həll edir, Rus aparır. Biz özümüz bu şey həll edənə qədər bu problemi həll olası deyil. Heç kimi özünü anlatmasın. Bugün sabah əgər İlham Əliyev Azərbaycan tarixi üçün dəhşətli bir addım atacaqsa bilin ki, Xankəndində Rusun elədiyi güzəştin qarşılığında verməli olduğu borçdur. Dədəsi də, özü də dünən olduğu kimi bugün Azərbaycan xalqının taliyi ilə qumar oynayırlar. Siyasi qumar. Məsələ budur.